Milli Şura növbədən kənar parlament seçkiləri ilə bağlı qərar verib. Bununla bağlı Milli Şura bəyanat yayıb. Bəyanatda bildirilir ki, Milli Şura 9 fevral 2020-ci ildə keçiriləcək növbədən kənar parlament seçkilərində iştirak etməyəcək. Hüquq müdafiəçisi Oktay Gülalıyevin İstanbuldakı Amerikan xəstəxanasında müalicəsinin müddəti daha 10 gün uzadılıb. Bu barədə onun həyat yoldaşı Firuzə Gülalıyeva məlumat verib. Həkimlərin dediklərinə görə, Heydər Əliyev fondu bu klinikada müalicənin maliyyələşdirməsini daha 10 gün uzadıb. Bundan əvvəl Repressiya və İşkəncələr Əleyhinə Komitə fəalın müalicəsi üçün beynəlxalq təşkilatlara müraciət etmişdi. Çünki İstanbul klinikasında qalmaq üçün maliyyələşmə dekabrın 9-unda başa çatırdı. Beynəlxalq təşkilatlar müraciətə cavab verərək maliyyələşmə dayandırıldığı halda yardım göstərməyə hazır olduqlarını bildiriblər. Xatırladaq ki, tanınmış hüquq müdafiəçisini oktyabrın 29-unda Bakının mərkəzində maşın vurub. O, ağır kəllə-beyin travması alıb, beyninə qan sızıb. Bir neçə saatdan sonra komaya düşüb. Oktyabrın 30-unda Bakıda ona neyrocərrahiyyə əməliyyatı edilib. Böyük Quruluş Partiyası 9 fevral növbədən kənar parlament seçkilərində iştirak edəcək. Partiyanın Ali Məclisinin bugünkü iclasında müvafiq qərar verilib. Ali Məclis üzvləri yekdilliyi ilə partiyanın başqanı Fazil Qəzənfəroğlu Mustafanın 26 saylı Sabunçu 1-ci seçki dairəsi üzrə Azərbaycan Respublikası Milli Məclisinin deputatlığına namizədliyini irəli sürüblər. Məclisdə həmçinin ölkənin 65 seçki dairəsindən deputatlığa namizədlər müəyyən edilib. Bununla yanaşı, partiyanın səlahiyyətli nümayəndələri və maliyyə məsələləri üzrə səlahiyyətli nümayəndələri də təyin edilib. Bugün Fazil Mustafanın seçki sənədləri 26 saylı Sabunçu seçki dairəsinə təqdim edilib. Qeyd edək ki, Fazil Mustafa məhz bu dairədən deputat idi. Fövqəladə Hallar Nazirliyi Eurohome tikinti materialları bazarında baş verən yanğınla bağlı məlumat yayıb. Nazirliyin verdiyi xəbərə görə, bugün səhər saatlarında Bakı şəhəri Binəqədi rayonu ərazisində yerləşən Eurohome tikinti materialları bazasında baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən söndürülüb. Yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətindən 29 ədəd texnika və 150 nəfər canlı qüvvə, xüsusi riskli xilas etmə xidmətindən 16 ədəd texnika və 200 nəfər canlı qüvvə, aviasiya dəstəsindən 3 ədəd helikopter və 1 ədəd BY-200CS tipli təyyarə, mülki müdafiə qoşunlarından isə 3 ədəd texnika və 53 nəfər canlı qüvvə cəlb olunub. Azərbaycanın insan hüquqları üzrə ilk müvəkkili Elmira Süleymanova Azərbaycan Milli Elmlər Akademiyasında tam ştatla işə götürülüb. Süleymanova Azərbaycan Milli Elmlər Akademiyasının Akademik Yusif Məmədəliyev adına Neft-Kimya Prosesləri İnstitutunda yarımştat baş elmi işçi vəzifəsində çalışıb. Belə ki, ambusman kimi səlahiyyət müddəti başa çatdıqdan sonra o Neft-Kimya Prosesləri İnstitutunda baş elmi işçi kimi işə götürülüb.